Efrimiz davam edir, əziz tamaşaçılarımız. Studiyada qonağımız var. Həm də çox maraqlı mövzu ətrafında müzakirə aparacağıq. Kulinarlarımız beynəlxalq müsabiqədə uğur qazanıb və mükafat əldə ediblər deyəndə bu böyük bir, hətta çətin bir yolun nəticəsidir desək yanılmarıq. Və elə söhbət əsnasında da biz məhz o keçilən yolun çətinliklərinə, qazanılan mükafatların səviyyəsinə diqqət edəcəyik və bizim çox maraqlı qonağımız, həm söhbətimiz Azərbaycan Turizm Bürosunun Qastronomiya Turizminin İdarə Edilməsi Departamentinin direktoru Səkinə xanım Əskərovadır. Sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Səkinə xanım. Almaniyada olublar, kulinarlarınız Stuttgart şəhərində beynəlxalq səviyyəli yarış keçirilib, yarışda da mükafat qazanıblar. Ətraflı bizə Səkinə xanım məlumat verəcək. Çox sağ olun, ilk öncə dəvətin üçün. Çox doğma studiyada olmaq çox xoşdur. Təşəkkür. Qeyd etmək istəyərdim ki, ümumiyyətlə bu yolumuz bizim nə zamandan başladı? 2018-ci ildə Dövlət Turizm Agentliyi yarandı və bizim əsasnamə üzrə qarşımızda vəzifəmiz vardı. Azərbaycan milli mətbəxinin təbliği və qorunması. Və təbii ki, bu yöndə biz araşdırmalar aparanda, özümüzə fəaliyyət planı düzəndə dünyanın ən top, yəni, kulinariya, qastronomiya deyəndə ağıla nə gəlir, həmin yarışları, həmin qurumları ilə əməkdaşlığa başladıq və təbii ki, dünya qastronomiyasına yön verən və onun, belə deyək, axsaqqalı usta aşbazlar cəmiyyətlərinin bir asosiasiyası var. İngilis dilində World Chefs gedir. World Chefs hər 4 ildən bir, necə ki, hər 4 ildən bir bilirsiniz, iyulda da Paris Olimpiadasıdır, milli komandamız uğurlar. Və həmin ilin qışında da həmişə kulinariya olimpiadası olur. Yəni, planet üzərindən, mən bir daha buradan vurgulamaq istəyirəm ki, bu sadəcə beynəlxalq yarış deyil. Bu sahənin ən birinci yarışıdır. Çünki burada ən güclülər, dünyanın 198 planetin ölkələri kvalifikasiya olunur və yerdə qalan 55 ölkənin 88 komandası iştirak edir. Və orada biz tabloda ölkələrin adını görəndə, o ölkələr ki, onların asosiasiyalarının 100 yaşı var və yaxud da artıq 70-ci ildir burada iştirak edir və bizim kimi bu yeni işlərə başlamış bir ölkənin orada olub və birinci qazanması bizi həqiqətən çox duyğunlandırdı və ona görə də bizim qastronomiya sənayesinin əsas lokomotivlərindən olan aşbazlarımıza böyük minnətdarlığımızı bildiririk və ona görə də Dövlət Turizm Agentliyinin aşbazlar və kulinariya sənayesində lokomotivləri olan dəstəyinin əsas səbəbi də odur ki, biz turizm formalaşdırırıq və qastronomiya turizminin əsas formalaşdıran vasitəçisi elə aşbazlardır. Çünki aşbazlar üzərində bu cür beynəlxalq, bu cür standart bir də ona gətirirəm, hər bir beynəlxalq deyilən yarışın standartı olmalıdır. Hansı ki, 173 vərəq elə bu İKA Kulinariya Olimpiadasının var, oxu-oxu bitmir və hər dəfə olduqca yeni standart çıxır. Ona görə də belə bir, mən ümid edirəm, sözlərlə ifadə edə bildim nə cür biz bir yarışdan gəlmişik. Bir kəlmə, yəni terminlərdən uzaq onu deyə bilərəm ki, bu sahənin adı çəkiləndə birinci hansı yarış varsa, biz oradan gəlmişik və əliboş gəlməyəcək. Bəli, bir, yəni ondan o tərəfə... A kateqoriyası. Bəli, A kateqoriyası, bundan o tərəfə hər bir ölkənin arzusu dora düşmək. Bax, ümumi təsəvvür yaransın deyə, meyyarlar nədir qısaca? Meyyarlar, bəli, əlbəttə, gəlin, biz elə birinci Kənan bəylə məsələdə biz Azərbaycan mətbəxinə toxunduq. Azərbaycan mətbəxi burada yarışmır, əvvələ onu deyim. Burada yarışır 21-ci əsrin bişirmə metodları və ekoloji amillər. Amma Azərbaycan mətbəxi bizə nədə kömək olur? 100 bal kimi qiymətləndirsək, onun 50%-i daddır. Və qiymətləndirmədə bizim dad məsələsi qızıl medal alan ölkələrdən belə qabağa keçdi. Bu, yenə gəlirik bizə Azərbaycan mətbəxinin, belə deyək də, tərənnüm etdiyi bir vərdişə. Çünki bizim aşbazlar o qədər Azərbaycan mətbəxini bişirəndə o dad məsələsi, yəni Azərbaycan mətbəxində dad məsələsi həqiqətən liderdir. Yəni metodikanı, texnikanı, bişirmə müddətində kənar dad liderdir və o bizdə bir vərdişə çevrilib. Və ikinci, yəni 100-ün 50-si daddır. Bu da biz Azərbaycan mətbəxinin sayəsində təmin elədik. Mükəmməl mətbəximiz var. Mükəmməl mətbəx, çünki oradan biz vərdiş götürmüşük. İkinci, biomüxtəliflik nümunələrimiz. Çünki biz məsafə nə qədər uzaq olsa da, bəzi adamlar necə apardı zonu, xarab olmadı desə də, bilirik 20-ci əsrdir, çoxlu vasitələr var. Biz özümüzlə buradan zirə pomidoru, Qəbələnin Qafqaz şabalıdır, Apşaronun zəfəranı, bu tip dünyada
tay bərabər olmaya, yəni bunu mən bir mütəxəssis kimi deyiləm, bu boş deyilən sözlər deyil, biz bu biomüxtəlifli nümunələrini dünya coğrafi identifikasiya siyasında siyaya saldırmışıq, məhz Azərbaycan regionuna, yəni bu dünya səviyyəsində təsdiq olunub ki, bu biomüxtəlifli nümunələri yalnız Azərbaycan regionuna məxsusdur. Şabalıt hər yerdə var. Amma orada, məsələn, jurinin birinin rəyini mən unutmaram, deyir, bu nə cür deyir şabalıtdır, biz izah veririk Qəbələ, Qafqaz, necə olur? Bunu pürey hazırlamışdıq ondan, yəni bir üzərinə qarnir yemək kimi. Mən deyir, bu dadda şabalıt, çünki niyə Azərbaycan şabalıdın süd miqdarı, tutaq ki, Amerikada yetişən şabalıtdan çox yuxardır və bu onu daha dadlı edir. İkinci Azərbaycanın torpağından gedən biomüxtəliflik məhsulları adlarını çəkdim, hamısını yox təbii ki. Daha sonra artıq gəlirik digər amillərə. Burada əsas ekoloji amillərdir, 21-ci əsrdir, biz suya, qidaya, yəni sıfır atqıntısız pişirməliyik ki, yenə bu bizim milli mətbəxdə ondan dərdişdir. Ətraf mühitə zərər vermədən. Bəli, zərər vermədən. Bu da bizə nənələrdən, babalardan, çünki bizim nənələrimiz həmişə deyir deyə, heç nə olmurdu, oradan bir yemək çıxardırdı. Bu, ona göstərir ki, həm Azərbaycanın iqlimi ki, bizdə 8 qurşaq var və o qurşağa görə burada hər bir məhsul öz mövsümündə yetişir və nənələrimiz o rahat iqlimdə Azərbaycan mətbəxini A-dan Z-ə, yəni bir ta ki, nardırsa, onun başındakı pulcuqdan, dənəsinə qədər istifadə edirlər. Qabıqlarına qədər istifadə edirlər. Qabıqlarına qədər istifadə edirlər. Birinci, o ikinci ən çox bal topladığımız amil oldu. O da yenə bizə Azərbaycan mətbəxinin verdiyi vərdişdir. Və daha sonra təbii ki, orada yüksək texnologiyalarla münasibə. Çünki həmin bir ölkənin mətbəxinə qoyulan məbləq avro ilə 4-5 milyon avrodur. Təsir edin, orada 55 elə mətbəx var. Yəni, orada ən dünyanın heç kimdə görmədiyi yüksək texnologiyaları var. Daha sonra komanda arası münasibət, sinxronizasiya bilirsiniz, komanda işi çox çətin olur. Fərdi yarış asandır, komanda işi daha çətindir. Uniforma, səlgə, şəxsi gigiyena, stresə davamlılıq, çünki siz təsir edin, saat var. Yəni, sən öz mətbəxində rahat pişirə bilmirsən. Və bu amillər və bir onu qeyd edeyim ki, biz orada yemək paylamamışıq bizim yeməyimizi xüsusi, yəni 128 bilet satıb Worldchefs, yəni biz yox, biz konversiyonə məşğul deyilik, Worldchefs satıb və orada Malayziyadan Avstriya kimi ölkə gəlir ki, mən deyir, Azərbaycan aşbazlarının bişirdiyi, çünki eşitmişəm, siz deyir, özünüzdən məhsullar gətirmişsiniz. Bütün biletlər satılmışdı. Yəni orada biz heç kimə, belə deyilir, ödənişsiz yemək verin, çünki bu yarışdır, orada aşbazın əməyi var. Mütəxəssislər əsas qiymətləndirir. Bəli, mütəxəssis jurilər dadına baxırdı, yəni ödənişsiz, bir də gedib alırdı. Yəni biz onların hamısını videoya çəkmişik, inşallah yaxınlıqda həmin video yayımlanacaq. Biz özümüz bir-bir baxırdıq ki, kimlər məhz bunun dadına baxmağa gedir. Ona görə də, çünki biz yenə deyirəm, bilirsiniz, satış ola bilməz, amma Worldchefs bizim komandanın biletlə, yəni ona görə də bunu özü də bir fəxr ediləsi aldı ki, insanlar pul verib Azərbaycan biomüxtəlifliyinin dadına baxmaq istəyirdi. Maraqlıdır. Və bizim demək olarmı ki, Almaniyada qazandığımız bürünç elə qızıla bərabər olur? Demək olar ki, çünki yarış siyasi var və orada olan ölkələr artıq bu yarış ümumiyyətlə 100-cü il idi demək olar ki, keçirilirdi hər 4 ildən bir. Orada, məsəl üçün, Almaniya Assosiasiyası 1882-ci ildə yaranıb və yaxud da orada qızıl qazanan İsveçli artıq 74-cü il idi yarışda iştirak edirdi və bu tip heç nə yox, İtaliya kimi dünya qastronomiyasının liderlərindən də üçündən biridir. O belə, məsələn, tutaq ki, bizdə kateqoriyalar var, mən buradan səhv anlaşılmasın. Kateqoriyalar üzrə sən alırsan, məsələn, biz elə kateqoriya var, ümumiyyətlə iştirak eləməmişdik. Kateqoriyadan fərq var, indi onun da haqqında məlumat verirəm. Bürünc aldı, məsələn, üçün İtaliyada. Ona görə, belə deyək, belə bir baxırsan ki, necə təcrübəli ölkələr və əsla xahiş edirəm, bizim tamaşaçılar mətbəx müqayisəsi kimi bunu görməsin. Azərbaycan mətbəxi əlbəttə gözəldir, dadlıdır. Burada mətbəxlə savayı, dediyim kimi, texnika, metodika və beynəlxalq trendlərə uyğunlaşma yarışır. Səkinə xanım, baxın, bu olimpiyadada xüsusilə kulinariya art məsələsi önə çıxırsa, o incəsənət məqamında hansı meyarlar var? Bəli, çox gözəl sualdır. Çünki kulinariya əslində, qastronomiya kulinariya bir incəsənət növüdür. Çünki sən orada yaradırsan, bir ilham alırsan və bir gözəl sənət əsəri ortaya qoyursan və bəzən eşidirik ki, insan bu yeməyə toxunmağa qıymır. Yəni, o sözü eşidirik ki, bunu necə insan yiyə bilər? Və onun bir kateqoriya, biz deməli, icma catering kateqoriya, iki kateqoriyada iştirak eləmişik və digəri isə, bəli, düz vurguladınız, qənnadı incəsənət.
sənətinə daxil idi, yəni Pastry Art. Orada da biz həm diplomlar, həm də birinci medal götürdük. Biz buradan dünyada qlobal mesajlar verən ona yaxın marçıban və şokoladdan heykəllər aparmışdıq. Və onu yəqin ki, ifadə eləmək, başa düşərsiniz necə çətindir, hazır, buradan bura torta aparmaq olmur bir yolda. Biz o boyda yolu apardıq. Siz artıq hazır şəkildə aparmışsınız. Bəli, hazır burada şəkil və təbii ki, orada təzdən bəzi zədələn hissələr yığılmışdı. Orada da biz nümayiş elətdirmişdik zalda. O da şükür ki, əli boş qayıtmadı. Kontent kimi? Nə idi məsələn? Kontent belə deyək, uşaq haqları, qadınların ictimaiyyətdə rolu. Bunu yeməkdə siz təqdim eləmişsiniz. Tort belə deyək də, yəni marşpanı olan heykəllərdə, bəli. 20-ci əsrdə ekoloji amillər, məsəl üçün bizim ən uğurlu işlərimizdən biri yarpağı tökülən meşənin ortasında insanın fəryadı idi. Yəni bu cür qlobal, özə bilirik bu ildə ölkəmizdə ekoloji elidir. Biz də öz işlərimizdə çalışırıq. Cənab Prezidentin belə deyək də, sərəncamına əsasən bu işlərə çox diqqət verək. Və bu tip, belə deyək, sosial mesajlar verən amillər və yaxud da ki, Azərbaycanın milli ornamentlərindən istifadə olunmuş cizgi film qəhrəmanları ola bilər. Yəni, çünki uşaqlar da bura gəlir və böyük maraq, çünki bilirsiniz, uşaqlar xoşlayır hər hansısa bir bəli personajları. Bu tip, belə deyək, mesajlar verən heykəllər idi və şükür oradan da əli boş qayıtmadı. Bəs hansı kateqoriyalar dediniz ki, qeyd eləyəcəm hansı kateqoriyalar? Milli kateqoriyadır. Yəni, birinci, bura artıq 10 illərdir gələn komandalar milliyə girir. Yəni, milli nədir? Artıq çox yaşlı aşbazlar. Onların çox güclü kulinariya məktəbləri var artıq, yəni çox profesional. İkinci, həmin o usta aşbazların gənc kateqoriyası və yenə icma cateringi və dördüncü isə regional. Orada, məsəl üçün, ölkə görür ki, artıq onun gücü çatmır. Məsələn, biz fərdi iştirak eləmişdik. Bu, çox böyük bir güc tələb edir. Amma ölkə görür ki, məsəl üçün, mən tək gedə bilməyəcəm. Öz ətrafındakı 4-5 ölkə ilə birləşir gedir. Biz onu təbii ki, eləmədik, çünki bizə lazımdı Azərbaycanın adı orada həmşəkin müstəqil və dursun, amma görsün Azərbaycan adını. Və 5-ci həmin o qənnadı kateqoriyası idi. Səkinə xanım, məsələn, biz çox dünya kulinariya nümunələrində görürük ki, bir məsələn deyək ki, orijinal bir smuziyə əlavə nəsə bir eksperiment eləmək, nə isə qatqı etmək. Varmı bizim Azərbaycan aşbazlarında elə nümunələr? Çox əmin olun, yenə deyirəm, siz inşallah bunu, biz hal-hazırda Dövlət Turizm Agentliyi olaraq bunun üzərində çalışırıq. Bəli, bizim aşbazlar, yenə gəlirəm Azərbaycan mətbəxinə, belə bir mətbəx içərisində formalaşıblar ki, bitmir, tükənmir və hərdən mən oxuduqca qədim reseplər deyirəm, bu necə olub? Fantaziya 17-ci əsrdə tutaq ki, bir evdar xanıma necə gəlib və ya da bir saray aşbazına necə gəlib? Mütləq var. Elə burada da bizim aşbazlar çox gözəl yaradıcılıqlarını ortaya qoymuşlar. Məsəl üçün, orada bir tapşırığın biri oydu ki, bilirsiniz, 20-ci əsrdə bu ekoloji amillərə görə vegan, demirəm, hamı vegan qidalanmalıdır, amma vegan qidaya ki, bu ehtiyatların qorunması üçün bizim aşbazlar bizim ləvəngi içliyini vegan hazırlamışdılar və mükəmməl idi, inanırsınız. Əti qırmızı lobiya ilə əvəzləmişdilər və bir adam deyə bilməzdi ki... Yəni, dad baxımından geridə qalmış. Yəni, yenə deyirəm də, ona reaksiya verdilər və yaxud da narı elə reduksiya eləmişdilər ki, söhbət Ağdamın şeli narından gedir. Onu elə reduksiya eləmişdilər ki, o balqabaqla birlikdə ət dadı verirdi. Yəni, ona görə bizim aşbazlar həqiqətən, indi bilməm, təsvirləri verirsiniz, ya yox, orada həqiqətən bizim aşbazların... Əsəni görəmlər gedir. Bəli, bəli, çox möhtəşəm və yaxud da, məsələn, sıfır atqıntıdan söhbət gedir. Biz bəzi Xəzərin balıqlarından istifadə eləmişdik və onların sümüklərindən balığın atmamaq üçün çox gözəl toz dekorlar hazırlamışdılar, yeyilə bilən dekorlar. Ona görə də aşbazlarımızın yaradıcılığı və bir sözlə tabaqda elə bir sənət əsəri var idi. Əminik buna. Səkinə xanım, təşəkkür edirik maraqlı söhbət üçün. Uğurlarınız davamlı olsun və düşünürəm ki, biz əgər sadaladığınız meyyarlarla bağlı bütün məsələlərə cavab veririksə, bu mütləq tələbəyə qalibiyyətə aparan bir yoldur. Təşəkkür edirik. Çox sağ olun. Gəldiyinizə görə və gözəl bir ifa nümunəsi dinləyəcəyi Tural Qismət studiyamızadır. Xoş gəlib, səfa gətirir. Xoş gəlmişsiniz, Tural. Buyurun.